Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. MİQ imtahanı hazırlaşan ibtidai sinif müəllimləri üçün onluq kəsirlər 5. Bilirik ki, MİQ 2024 proqramına yeni mövzu artırılıb, mövzular artırılıb. Bu mövzulardan biri də onluq kəsirlərdir və mən onluq kəsirlərlə bağlı davamlı dərsləri artıq 5 hissədə sizə təqdim edirəm. İlk 4 hissə mütləq baxmamışsınızsa baxın. Orada onluq kəsirlərin yazılışından tutmuş, onluq kəsirlərin mərtəbə toplananlarının cəmi şəklində yazılışından tutmuş, vurulma və bölünməsinə qədər artıq gəlmişik. Bugün onluq kəsirlərin bölünməsindən danışacağıq. Qeyd edelim ki, onluq kəsirlərin bölünməsi də müəllimlərin çətini çəkdiyi bir nüansdır. Adətən məsələ həllərində, yəni sizə bunları mən hissə-hissə belə təqdim edirəm ki, məsələ həllərində onluq kəsirlərin bölünməsi çıxa bilər, vurulması çıxa bilər, artıq siz orada ilişməyəsiniz. Vaxt itirmədən keçək suallarımıza. Qeyd edelim ki, mənlər onluq kəsirlərin bölünməsini də mən yenə sizə qarma qarışıq yox, sistemli şəkildə izah eləyəcəm. O, əvvəlcə natural ədədin onluq kəsrə bölünməsi, sonra onluq kəsrin natural ədədə bölünməsi, onluq kəsrin onluq kəsrə bölünməsi və onluq kəsrin mərtəbələrə bölünməsi, yəni mərtəbə vahidlərinə birdən böyük, ondan böyük, ondan kiçik, bax bunlar. Diqqətli oluruq. Birinci müəllimlər, onluq kəsrlərin natural ədədin onluq kəsrlərə bölünməsinə baxaq. Baxın, cümləyə fikir verin. Natural ədədin onluq kəsrə bölünməsi. Məsələn, baxaq. Birinci, 63 bölünsün 1,4. Diqqətli oluruq, müəllimlər. Birinci qaydamız nədir? Onluq kəsirlərin bölünməsində bir mənalı olaraq yadda saxlayırsınız ki, bu bölünən, bu bölən, onluq kəsirdə, bax, bu böləndə heç vaxt onluq kəsir ola bilməz. Yəni, burada virgül olmamalıdır. Yəni, burada biz ancaq tam ədəd yaza bilərik. Bölünmədə heç vaxt bu bölənin yerində onluq kəsir ola bilməz. Bəs müəllim burada var, bunu biz ne eləməliyik? Demək biz bunu aradan qaldırmalıyıq. Aradan qaldırmaq üçün biz bu vergülü bir rəqəm sağa çəkməliyik. Bundan öncəki dərsimizdə, yəni mən 1,4-ü 14 kimi yazmalıyam. İndi sual verirəm, necə yazarıq? Bundan öncəki, yəni onluq kəsirlər 4-ə baxmışsınızsa, orada bu ətraflıca onu. Demək mən bunu 10-a vurmalıyam. 10-a vurmalıyam ki, bu vergül burada yox, gəlsin bura. Yəni sonda da vergül yazılmır, dedik 14 olur. Onda belə çıxır ki, biz burada böləni vurmalıyıq 10-a və bu 14 olmalıdır. Amma böləni 10-a vurmamız üçün gərək bölünəni də vuraq. Ümumiyyətlə, bölünəni və böləni biz eyni dəfə artırmalıyıq. O zaman bunu 10-a vuranda bunu da 10-a vuracaq. Nəticə olaraq 630-u 14-ə böləcək. Neynədik müəllimlər? Böləndəki vergülü biz buradan silməyə çalışdıq və sildik. Bizim o vergülü də silməyimizə kömək eləyən 1,4-ün 10-a vurulmasıdır. Amma bunu ona vururamsa, mütləq bölünəni də ona vurmaqdadır. Artıq gəldik, natural ədədə, natural ədədə bölünmə qaydası. 630-14-ə böləndə buradan 2 rəqəm ayırırıq. 63-14-ə 4 dəfə 14, 56, 7 qalır. 7-ni də 0 düşür bura. 70-14-ə böləndə 5 dəfə 4, elədiyi nə qədər? 70. Bu belə. Başqa bir nümunəyə baxaq, müəllimlər. Növbəti nümunəmiz ikinci. 14 bölünsün 0,2. Neyə bilərik? Az öncə dedim, məqsədimiz burada böləndə virguldən azad olunmaqdır. Bax, bu sizə, bilirsiniz, imtihanda daha çox standartlardan kənar çox təkliflər də düşə bilər. Aşağıdakı qaydalardan hansı onluq kəsirin, natural ədədin onluq kəsirə bölünməsi qaydasına aiddir ki, məsələn, verə bilər ki, bunu bir rəqəm artıranda bunu iki rəqəm azaltmalıyıq. Fərqli qaydalar şəklində suallar düşə bilər. Burada nə edirik, müəllimlər? Artıq qaydanı tətbiq eləyəcəyik. Vergülü silmək üçün 0,2-ni biz nəyə vurmalıyıq? 0,2-ni biz vurmalıyıq ona. Burada məsələn 0,100-dən neçə olsa 2 0 olan, yəni 100-ə vura da bilərsən, ona da vura bilərsən. Məsələn, burada tutaq ki 0,156 olsa, sən 100-ə vurmalısan ki, burada 56 alınsın da. Məqsəd budur. Bunu bura vuranda 2 vurur, burada bir 140 yazırıq. Nəticə olaraq biz 140-ı 2-yə böləcəyik. 140-ı da müəllimlər 2-yə böləndə cavab eləyir 70. Yəni doğru cavab 70. Baxaq, növbəti bir nümunəyə baxaq. Üçüncü sualımıza baxaq. 3 bölünsün 0,4. Fikir veririksə, hələ ki biz sadəcə natural ədədin onluq kəsrə bölünməsi qaydasına baxırıq. Niyə necə məlumlar? Burada bir virgül bu tərəfə keçəcək, bu da olacaq 30. Prinsip olaraq biz 30-u 4-ə böləcəyik. Yəni 0,4 yazmırıq ki, belə bir ədəd yoxdur da bu. Yəni 0,4-ü mən 10-a vurdum, elədi 4. 30-u da, burada da 3 idi əvvəlcə, 3-ü də 10-a vurdum, elədi 30. İndi mən 30-u 4-ə böləcəm. 30-u 4-ə böləndə 7 dəfə 4, 28, çıxanda qalır bura 2. İndi bunu biz onluq kəsir kimi davam eləsək, bura 1 0 artıralı, buradan vergül ayıracaq, tam ayıracaq. Yəni 30-un içərisində 4, 7 dəfə düşəcək, 20-də 4-ə böləndə 5. 5 dəfə də 4 elədi nə qədər? 20,
Cavabımız elədir, müəllimlər 7.5. Bura qədər olan hissədə biz nə edirik? Bura qədər olan hissədə biz onluq natural ədədlərin onluq kəsrə bölünməsini öyrəndik. Tamam, indi bunun tərsinə keçirik. Tərsi nədir? Onluq kəsrin natural ədədə bölünməsi. Baxaq, nümunələrə baxaq. Nümunələrlə, bol-bol nümunələrlə bunu izah edəcəm. Sözə fikir verin cümləyə. Onluq kəsrin natural ədədə bölünməsi. 13 tam %68'in 6'ya bölünməsi. Məllim, burada da bölünən və bölən elə bilərim ki, bölənlən vergi silinsin, bölünənlən vergi silinsin daha doğrusu. Elə bilərim, amma çox qarışdıra bilərsiniz. Tamam. Bölmə olduğu, natural ədədlərdə olduğu kimi aparılır. Əvvəlcə biz tam hissəni böləcəyik. Yəni 13 tam varsa 13 tamı böləcəyik 6'ya. Və tam hissə bölünüb qurtardıqdan sonra qismətdə vergül yazacağıq. Necə? 13-ü bax tam hissəni ayırdıq. 13 6'ya bölünür nə qədər? 2 dəfə 6 12. Artıq burada bu 1 bundan kiçikdirsə biz buradan qalığımızı ayırdıq, vergül ayırdıq. Yəni 13-ün içərisində qardaş 6 neçə dəfə düşür? 2 dəfə. 2 dəfə 6 12 1 qaldı. İndi bölməni davam elətdiririk. Buradan 6 düşəcək bura. 16 2-yə neçə dəfə düşür? 16 6'ya daha doğrusu 2 dəfə 6 12. Adi bölmə qaydasını tətbiq eləyəcəyik. 4 natural ədədlərdə olduğu kimi bölünür. 8-i düşürdəcəyik bura 48. 48 6'ya 8 dəfə 6 48. Yadımıza salırıq bölmə dərsini. Biz bölmə dərsimizdə müdavimlərimizə 14 rəqəmli ədədin bölünməsini belə tətbiq eləmişik. Orada demişdik ki, əgər yuxarıdan bir rəqəm düşürsə heç nə yazmır. Yazmırıq. Əgər 2 rəqəm düşürdəndə bura bir dənə 0 yazacağıq. İndi qarşıda belə testlərimiz olacaq. Bunu da bildik müəllimlər. Başqa bir nümunəyə baxaq. İkinci bir nümunə. Tutaq ki, 24 tam 1987-nin bölünməsi lazımdır 3-ə. İndi burada tam hissəyə böləndə qalıqla qaldı, fərqi yoxdur. Burada 24 baxıram ki, 3-ə tam bölünür. Yəni bu tam hissələr bölünür tama. 24-ü 3-ə böldük 8 dəfə 3 24. Burada 0 qaldı. Əla. Tamımızı dərhal ayırdıq. 8 tam. Davam eləsək 9 düşəcək bura. 9 3-ə 3 dəfə 3 9. 0 qaldı. Sonra düşürdəcək 8-i. 8 3-ə və görürsüz bir rəqəm düşürdəndə 0 yazmırıq. Diqqətli olursunuz. 8 3-ə müəllimlər düşəcək 2 dəfə 3 6 2 qaldı. 3 bölünür 7-ni düşürdürük bura. 27 də 3-ə 9 dəfə 3 27. 0. Bölməmiz tamamlandı mı? Bəli, bölmə işimiz tamamlandı. Oldu 8 tam 1329. Başqa bir nümunəyə baxaq. Biraz uzun bir nümunə olsun. Bu bizim 1, 2, 3-cü. Baxaq müəllimlər 23 tam 1989 bölünsün 4-ə. 23 4-ə düşəcək. 5 dəfə 4 20. Əgər tam isə bölünüb qurtardıqdan sonra burada qalıq qalır da, aydın məsələdir. Amma mən yenə buradan tamamı ayırıram. Və buradakı bolluq kəsirdəki düşürdüb adi bölmə qaydasıyla davam edirəm. 9 düşdü bura. 39-u 4-ə böləndə müəllimlər düşəcək nə qədər? 39-u 4-ə böləndə 9 dəfə 4 36. Yəni bu 9-u düşürdük. 3 qaldı. Sonra 8-i düşürdəcəyik. 38. 38-i 4-ə böləndə nə edəcəyik? 38-i 4-ə böləndə düşəcək yenə 9 dəfə 4 36. Burada qaldı 2. Bölünmür. 9-u düşürdəcəyik yenə. 29 4-ə düşəcək 7 dəfə 4 28. Buradan qaldı 1. Aha, indi nə edəcəyik müəllimlər? Bu formada saxlaya bilmərik ki, biz bura 1 0 yazacağıq. 1 0 yazanda bura yenə heç nə yazmırıq. 14-ə 2 dəfə 4 8 qaldı 2 bölünmür. Burada qalıq-qalmayana qədər davam edirik. Bura 1 0 artıracağıq. 24-ə 5 dəfə 4 20 20-dən 20 çıxanda qalır 0. Demək bizim ədədimiz 5 tam 100 mində 99725. Bax bölmənin daha belə dərin tiplərinə qədər gedirik ki, sizlərdə bu qaranlıq qalmasın. Davam edirik artıq indi digər məsələlərə. Buradakı tam hissənin buradakı tam hissədən kiçik olan hallarına. O zaman nə olacaq? Baxaq. 1 tam %28 bölünsün müəllimlər 32-yə. İlk 3 nümunədən fərqli olaraq bu nümunədə tam hissə tam hissədən kiçikdir. Yadda saxlayıram, əgər bölünənin tam hissəsi bölənin tam hissəsi onsuz da bölənin özü ilə tamdır, yəni natural ədəddə tam hissəsindən kiçik olarsa, burada biz tama, qala, yəni qismətimizin tam hissəsinə 0 yazacağıq. Nə edəcəyik müəllimlər? Qismətimizə 0 yazacağıq. Yəni,
1.32'ye neçə dəfə düşür? Belə bir şey 0 dəfə də. 0.32'ye vurduq 0. 1 qaldı. Və tamımızı buradan ayırdıq. 1.32'ye bölünürmü müəllimlər? 1.32'ye bölünmür. 2'ni düşürdük. Bir rəqəm düşürdük. Əgər bölünsə, burada qoy tam düz yazaq. Aha, 1 tam 0. Aha. Bir rəqəm düşürtmüşdük. 32-32'ye bölünsə davam eləyəcəkdim. Amma bir rəqəm düşürtdüm, bölünmür, ikinci rəqəmi düşürdürəm. Nəticə olaraq bu dördüncü nümunəmizdir. Nəticə olaraq yuxarıdan aşağıya neçə rəqəm düşürtmüşüm əlmər? 2 dənə. 2 dənə rəqəm düşürtdüyümüzə görə mən bura bir dənə 0 yazacağım və bölməni davam elətdirəcəm. 128-32 neçə dəfə? 4 dəfə 32 128. 128-dən də 128 çıxanda 0. Və gördünüz tam hissə 0 alındı. Buna aid bir dənə də nümunəyə baxaq. 5-ci bir nümunə yazaq müəllimlər. Biraz böyük olsun. Bax buradan yazaq olsun. Yerimiz bu oldu. 5. 1 tam demək 100.000-də 12.672-ni bölürəm 8-ə. Baxıram ki tam hissə yenə tam hissədən kiçikdir. Biri 8-ə böləndə yenə olacaq nə? Biri 8-ə böləndə 0 tam. Yazdıq 0. 1 bölünmür. Buradan düşürdük bu biri. Bax bir rəqəm düşürdürük, heç nə yazmırıq. Amma tam hissəni bayaqdan ayırmalıyıq. 0 yazan kimi tam hissəmizi ayırırıq. 11-i 8-ə böləndə müəllimlər 1 dəfə 8 8. 3 bölünmür, 2-ni düşürdük. Endi aşağı. 32 8-i 4 dəfə 8 32 0. 6-nı düşürdük. Bölünmür. Artıq bir rəqəmi düşürtmüşük müəllimlər. Bölünmə baş vermir. İkinci rəqəmi düşürdürük. Yuxarıdan aşağıya 2 rəqəm düşürdürüksə bura 1 0 yazacağıq. Yuxarıdan aşağıya 3 rəqəm düşürdürüksə 2 dənə 0 yazacağıq. 67 də 8-ə müəllimlər düşəcək. Neçə dəfə 8 dəfə 8 64. 67-dən 64-ə çıxanda qalır 3. Artıq 3 8-ə bölmür. Bu 2-ni düşürdürük. 32 də 8-ə 4 dəfə 8 32. Cavabımız alındı. 0 tam 100.000-də 14.084. Bu gördünüz ən fərqli nümunəni də sizə izah elədim. Bir də sistemli şəkildə indiyə qədər izah elədiklərimə baxaq. Bu bir neçə dəqiqədə nə öyrəndik? Biz demək müəllimlər burada yuxarıda natural ədədin onluq kəsrə bölünməsini öyrəndik. Sonra onluq kəsrin natural ədədə bölünməsini öyrəndik. İndi isə keçək yenə də onluq kəsrin natural ədədə bölünməsinə, amma mərtəbə vahidlərinə. Hansı mərtəbə vahidləri? 10, 100, 1000. Nəticə olaraq 10, 100, 1000 də belə deyək də natural ədəddir. Yəni onluq kəsrin natural ədədə bölünməsi. Amma da bunu artıq bunun üçün çox belə dərin belə bu formada yazılışa ehtiyac yoxdur. Sadəcə qaydaya fikir veririk. 234 tam nümunəyə baxaq. 234 tam %56 bölünsün 10. Müəllimlər, onluq kəsirləri birdən böyük mərtəbə vahidlərinə, yəni 10-a, 100-ə, 1000-ə və s. böləndə, vergülü, bax bu vergülü sadəcə bu mərtəbə vahidlərindəki sıfırların sayı qədər hara çəkəcək? Sola çəkəcək. Bax, keçən dərs izah eləmişdim. Vuranda sağa çəkirdik. Nəticə olaraq ədəd böyüyürdü. Məsələn, 234 tam yox, 2345 tam. Amma bu tərəfə bölmə var, sazalma var da məntiqlə düşünək. Təbii ki, bu vergül sola gedəcək. Olacaq nə qədər? 23 tam 1456. Aydın oldu müəllimlər? Nə elədik? Vergülü sıfırların sayı qədər sola çək. Bitdi, getdi. Bunun üçün yəni bir qalıqlı bölmə çəkək, yəni bu bölməni çubuqlu bölmə deyirik də buna. Bunu çəkək belə ehtiyac yoxdur. İkinci baxırıb. Yenə də baxın, qaydamıza fikir verin. Yenə də nəyi izah edirəm bu dəqiqə mən sizə? Onluq kəsrin natural ədədə bölünməsin. Amma hansı natural ədədə? Mərtəbə vahidinə. Eyni ədədi yazacağım 3-4 nümunə ilə. 234 tam %56-nı bölək bu dəfə 100-ə. Bərabərdir. Vergülü mərtəbə vahidindəki sıfırların sayı qədər. Mərtəbə vahidindəki sıfırların sayı qədər. Nəyə yeməmək lazımdır? Sola çəkəcək. Burada vergül buradadır. 1, 2. 1, 2 olacaq. Nə qədər? Gördünüz daha da kiçildi. 2 tama düşdü. 2 tam 1000-də 3456. Daha doğrusu 10.000-də 3456. Aydın oldu müəllimlər. Baxaq növbəti bir nümunəyə. Eyni ədədi yazaq. 234 tam %56-nı bölək bu dəfə 1000-ə. Aha. Burada çox vacib bir nüans var. Nədir? Vergülü sıfırların sayı qədər 1, 2, 3. 3 dənə sıfır var. Çəkəcək sola. Amma burada rəqəm qalmırsa, rəqəm çatmırsa bizim köməyimizə nə gəlir? Bizim köməyimizə sıfır gəlir. Bax, bu vergül bu tərəfə gəlir. Tutaq ki, 234, burada 56. Vergül buradaydı da biz bu vergülü götürüb bura qoymalıyıq. Bəs bura qoyanda belə bir ədəd ola bilərmi? Baxın,
Bu vergülü biz götürüb buraya yazanda belə bir şey olar yox. Demək bizim bunun qabanı məcburuq nə yazaq? Sıfır yazaq. Demək bizim burada köməyimizə gələcək nə? Qarşıya sıfır yazmaq. Bir də təkrar edirəm. Bu vergülü mərtəbə vahidindəki, yəni mindəki sıfırların sayı qədər sağdan sola doğru çəkirik. Burada 3 dənə sıfır var. 1, 2, 3 çəkirik və qarşıdan da bir sıfır tam ayırırıq. Bir dənə də nümunədə bu tam sizə aydın olacaq. 234 tam 156-nı bu dəfə bölək müəllimlər 10.000-ə. 10.000-də neçə dənə sıfır var? 1, 2, 3, 4. İndi 1, 2, 3 demək rəqəm çatmayanda mənim köməyimə sıfır gələcək. Burada bir sıfır yazacağım. Belə olacaq. Bax, 0 tam 0, 234, 56. Elə bil, bax, vergülümüz buradaydı. Daha doğrusu, baxın, baxın. Burada 2-ni yazmamışıq. 0, 0, 234, 56. Bizim vergülümüz normaldı, müəllimlər, buradaydı. Mən bu vergülü buradan götürüb, gətirib qoydum bura. Yəni, 4 sıfır olduğuna görə 4 rəqəm sola çəkdim. 1, 2, 3, 4. Əla. Bunu da yəqin ki, aydın oldu. Bir də baxaq, nələr öyrəndik indiyə qədər. Xatırlatma eləyək. Onluq, natural ədədin onluq kəsrə bölünməsi, onluq kəsrin natural ədədə bölünməsi, onluq kəsrin yenə də natural ədədə bölünməsi, amma həmin o natural ədəd bizdə mərtəbə vahidləridir və daha bir rəqəm. İndi keçək növbəti bir nüansa, onluq kəsrin onluq kəsrə bölünməsi. Nəyə? Onluq kəsrin onluq kəsrə bölünməsi. Məsələn, 6 tam 10'da 4'ün bölümək 1 tam 10'da 6'ya. Başa qaydırıq. Başda nə demişdim müəllimlər? Başda mən sizə demişdim ki, böləndə heç bir vaxt, yəni bir mənalı olaraq vergül ola bilməz. Və bu vergülü bizim buradan silməyimizi hansı qayda ilə həll edirdik? 10'a 1000'ə 100'ə vurmaqla. İndi burada vergüldən sonra bir rəqəm var. Yəni mən deyirəm ki, qardaş, 1 tam 10'da 6 deyil. Mən bu 1 tam 10'da 6 ne dedim ki, bu 16 eləsin. Bu 16 olması üçün ne eləmək lazımdır? Ona vurmaq lazımdır. Buranı ona vururuqsa, bölünəni də mütləq ona vurmalıyıq. Hər tərəfini ona vuranda olacaq 64 bölünsün 16. 64-ü də 16-ya böləndə olacaq nə qədər? 4. 4 dəfə də 16, 64. Gördünüz necə rahat, sadə, gözəl. Baxırıq başqa bir nümunəyə. Hansı nümunə? 95 tam 10'da 9'u bölürük. 4 tam %17'yə. Müəllimlər, bizdə bölənimiz neçədir? Bölünən bölən. 4 tam %17. 4 tam %17'ni mən natural ədəd formasına gətirməliyəm. Vergülü buradan, belə deyək, yoxa çıxartmalıyam. Bu vergülü yoxa çıxartmağım üçün bu böləni mən vurmalıyam. Nəyə? Böləni vurmalıyam 100'ə. 100'ün neçə sıfır var, dəyərli müəllimlər? 2 dənə. Onda bu olacaq 417. Bura gələcək, artıq onda bir mənası olmur. Yəni 4 tam %17'ni 100'ə vuranda olacaq 417. Bəs bunu da mən vurmalıyam 100'ə. Bunu da vuranda 95 tam 10'da 9'u keçən dərsdən demişəm vuranda 100'ə. Bu vergülə bu sıfır gedəcək və sonra da bir sıfır yazılacaq. Olacaq 9, demək 9590. Nəticə olaraq 9590-ı aha. Hə, burada məlumat üzr istəyirəm 91 olmalıdır biz bu nümunəmizdə. Hə, heç burada ehtiyac yoxdur. Elə vuranda 90 100-ə vuranda bu da olacaq 95 191. Amma 95 tam onda 9 da ola bilərdi. Aydındır mı? Burada bölünəcək 417. İndi 9591-də 417-yə bölmək adı natural ədədə bölünməsidir. 2 dəfə düşür 834. Qalır buradan 5 225 bölmür 1 endiririk. Burada da 3 dəfə. 3-ü də vuranda elədi 1251. 0 doğru cavab 23. Bu bizim ikinci nümunəmiz idi. Baxaq növbəti bir onluq kəsrin onluq kəsrə bölünməsinə aid nümunəyə baxaq müəllimlər. 3-cü 8 tam 10'da 4'ün 8 tam 10'da 4'ün bölünməsi 0 tam %25'e. Ne eləməliyik müəllimlər? Onu eləməliyik ki, bu 0 tam %25 bizim üçün natural ədəd olsun. Bu bizim üçün natural ədəd olması üçün mən bunu 100'ə vurmalıyam. Burada 25 alınmalıdır. 8 tam 10'da 4'ü də 100'ə vurmalıyam. Bu eləməlidir 840. Artıq bunlar verdiş alına gəlməlisən də 814'ü 100'ə vurunda 840 olduğunu. Elə bil qardaş, 840 25'ə bölürsün. Bölək. 84 25'ə düşür, neçə dəfə düşür? 3 dəfə. 3 dəfə 25, 75. 84'dən 75'ə çıxanda 9. Bölünmür, 0 endirdik. 90 25'ə yenə 3 dəfə 25, 75. 90'dan 75'ə çıxanda qalır nə? 15. Bölünmür. Biz onluq kəsir burada yazmalıyıq. Burada tam bölüm axıra çıxmalıyıq.
Bölünür. Bura bir sıfır yazıp buradan da tam ayırırıq. Yəni 840'ın içerisinde 25-33 tam düşür. Ve bölmeni devam elətdiririk. 150'nin 25'e bölende 6 dəfə 25 elədi nə qədər? 150. Bu da elədi 0. Tamam. İndi nə öyrəndik müəllimlər? Onluq kəsirin onluq kəsirə bölünməsi. Gəldik sonuncu periodumuza. Sonuncu periodda yenə də mən onluq kəsirin onluq kəsirə bölünməsini izah eləyəcəm. Amma mərtəbə vahidlərinə bölünməsini. Məsələn, birinci. 234 tam %56'ını böləcəm 0 tam onda 1'e. Bunu biz təbii ki, qaydamızla gedərik. Yenə də onluq kəsirin onluq kəsirə bölünməsidir də. Amma burada biraz da sənə rahat olması üçün bir qayda deyəcəm. Bunu mən az öncə deməlim, dediyimiz qaydanı tətbiq eləyək də. Əlbəttə, bunu ona vuranda 1 eləyər. Bunu da ona vuranda 2345 tam onda 6 eləyər. Gəlib eyni şey alır. Amma daha rahat bir qayda deyəcəm. Onluq kəsirlərin bu mərtəbə vahidini vurmaq. Yəni bunu 0 tam onda 1'e bölmək ona vurmaq deməkdir də nəticə olaraq. Bu vergülü çəkəcəyik hara? Bu vergülü çəkəcəyik. Buradakı bax bu vergüldən sonraki rəqəmlərin sayı qədər böləndəki bölənə baxırıq. Böləndə vergüldən sonra neçə rəqəm varsa, böləndə neçə rəqəm varsa, böləndəki bu vergülü çəkəcəyik bu qədər sağa. Olacaq 234.5 burada elə də 6. Yox, müəllim mən qayda yadda saxlaya bilmirəm. Yəni bu qayda da deyil. Yəni bu bir az sənin praktikanda tətbiq eləməyindir. Qardaş, az öncə hansı qaydanı demişəm? 234 tam %56 bölünsün 0 tam onda 1 deməmişəm. Burada nə dedim? Məqsəd odur ki, bunu biz böləndən azad edək. Məqsədimiz bu deyil. Vergüldən azad edək. Eləyək. Onda bunu mən ona vuracağım. Bunu da ona vuracağım. Bu da olacaq 2334.5 2345 tam onda 6'ını böləcəksən 1'e. Neyse de 1'e bölündə özü alınacaq da 2345 tam onda 6. Da sağa çəkmək, sola çökmək çətini çəksinsə bunu belə elə. Keçək növbəti bunun 0 tam onda 1'e yox 0 tam %1'e bölünməsinə. Yəni bunlar sənin üçün əlverişli suldur da. Yəni bax bu həll elədiklərim əlverişli suldur. Məsələn, baxaq, eyni ədədi 234 tam %56'ını bölək bu dəfə 0 tam %1'e. Bölənin tam ədəd olması üçün, yəni 1 olması üçün ne eləməliyəm? Bunu 100'a vuranda bura gələcək, bunu da 100'a vuracaqsın. Bunu da 100'a vuranda olacaq 234 tam 56. Elə 2300 olacaq 23456. Yəni bunu bu vergülü buradan 100 eləməsi üçün bu da gələcək belə. Elə bil bu bölünsün 1, bu da bərabərdir 23456. Bunlar incə nüanslardır. Artıq bunları tətbiq eləyək. Məsələn, başqa bir nümunəyə baxaq. Eyni ədədi yazaq. 234 tam %56 bölünsün. 0 tam bu dəfə 1000-də 1-ə baxaq. Tamam. 1000-də 1-dir. Mən burada 1 olması üçün bunu neynəməliyim? Bu vergülü bura gətirməyim üçün. Bunu 1000-ə vurmalıyım. Bunu da 1000-ə vuracağım. İş bitəcək. 234. 1000-ə vuranda bu vergülü bura çəkəcəm. 1000-ə vuranda biz demişdik keçən dəfə 3 dənə 0 var. Vergül 3 rəqəm bu tərəfə çəkəcəm. Rəqəm çatmadı isə bizim köməyimizə 0 gələcək. Eləyəcək 234560-ı böləcəm 1-ə. Bu da özü alınacaq 234560. Belə müəllimlər artıq 20-23 dəqiqə sizə onluq kəsirlərin bölünməsini izah elədim. Hansı ki onluq kəsirlərin bölünməsini mən sizə 1 saatlıq ümumi onluq kəsirlərinə bağlı dərs deyib 5 dəqiqə də vaxt ayırardım, amma bu artıq İzah xatirin izahı olardı ki, ben de onluq kəsirlərinə bağlı nəsə çəkdim. Ama elə deyil. Yəni onluq kəsirlərin bölünməsində gördünüz ki, hansı tiplərə və necə toxunmuş hər birinə. Bunlar sizə qayda şəklində imtahanda düşə bilər. Ona görə diqqətli olun. Növbəti dərsimizdə yəqin ki, çalışacağım onluq kəsirin adi kəsirə çevrilməsi, adi kəsirin onluq kəsirə çevrilməsi və sonra da onluq kəsirlərlə bağlı məsələlərə toxunacağıq. Yəni onluq kəsirlər məsələlərdə necə verilə bilər, nə cür verilə bilər. Bu qədər müəllimlər, sağ olun, kanala abunə olub paylaşmağı unutmayın. Təbii ki, rəylərdə də öz ürək sözlərinizi, fikirlərinizi yaza bilərsiniz. Sağ olun müəllimlər, növbəti izahlarda görüşərik. Hələlik.